Deməli, Azərbaycan tarixinin dərsliyi, 7-ci sinif üçün dərslik. Bu kitabda Azərbaycan ərazilərində xəritələr açılıq kitabı. Deməli, xəritə. Azərbaycan 7-ci, 6-cı, 7-ci əsrlərdə. Deməli, burada bax. Qarabağ ərazisinin Arsaq kimi gəldiyidir, Arsaq. Kimdir müqəssir? Azərbaycan tarixini yazan tarixçilərimiz, bu kitaba rəy verən rəyçilərimiz ya təhsil nazirliyimiz? Doğrudanmı biz məktəblərdə özümüz öz dilimizlə deyirik ki, Qarabağ Ermənistandır və nöqtə? Onda bunca mücadilə niyə edilir? Bunca qan niyə tökülür? Efirlərə çıxıb niyə pafoslu-pafoslu danışırıq? Deməli, hər şey yalanmış. Özümüz öz gözümüzdən pərdə asırmışıq. Təhsil Nazirliyinin razılığı ilə dərc olunan bu kitab bizə onu deməyə əsas verir ki, yetişməkdə olan yeni nəslə təslimçilik təlqin edilir. Qarabağ unutdurulur. Sabah biz and içib əlimizi çörəyə bassaq da, bu nəslə sübut edə bilməyəcəyik ki, Arsaq deyə ərazi yoxdur, torpaq yoxdur. Bura əzəli Azərbaycan torpaqlarıdır, Qarabağdır, Qarabağ xanlığıdır. Həmin bu kitabı oxuyan, öyrənən nəsilsə bizə deyəcək ki, yalan danışırsan. Kitabda hər şey öz əksini tapıb. Bu da sübutu. Görürüz, Arsaq. Keçirik o bir xəritələrə. Deməli, burada həmçinin. Şirvan, Bərdə, Gözgü İfikti alınsın. Arsaq, Qarabağ, Qarabağ arasını Arsaq kimi göstərilir. Və Ərəb xilafətinin vaxtında gör Qarabağ, Arsaq. Burada həmçinin. Gəncə, Bərdə. Beyləqan Arsaq. Bu işdə birbaşa təqsir təhsil nazirliyindədir. Görünür, nazirliyə göstəriş verilib ki, artıq vaxtdır. Yeni nəslin beynini yuyun, Qarabağı, davamızı, mücadiləmizi unutdurun. Məsələyə münasibət bildirən Səfir İsfəndiyar Vahabzadə deyib ki, məktəblərdə tədris olunan bu kitabın bir məqsədi var. Yeni nəslə Qarabağı unutdurmaq. Həqiqətən çox dəhşətdir, çox dəhşətli bir məsələdir. Çox qəribədir. Bu işlə ilk növbədə məşğul olmalı idi Təhsil Nazirliyi. Təhsil Nazirliyi hara baxır? Bu birinci səhv. İkinci Təhlükəsizlik Nazirliyi buna baxmalı idi. Üçüncü Prezident Administrasiyası baxmalı idi. O mən sizin kanalda çıxış edib demişdim ki, bu qəsdən başqa bir istiqamətə yönəlib, yaddan çıxartmaq istiqamətinə yönəlib. Yəni bizim tariximiz yoxdur. Bu Arsaq bunların torpağı olub. Yəni, təbliğat belə gedir. Uşaqların beynindən bunu silmək, yəni brainwashing deyirlər buna, promovaniya mozqov, beynindən yulmalıdır bu. Qarabağ bizimki deyil, sən demə bu ermənilərinki olub. Bizim təbliğat aparmağımız, müharibə eləməyimiz mənasızdır. Bu ancaq bu istiqamətə yönəlir. Mən belə başa düşdüm. Çox dəhşətli bir xəbərdir bu. Maraqlıdır, doğrudanmı Təhsil Nazirliyi məktəblərdə hansı dərsliklərin tədris olunduğundan bir xəbərdir? Görmürmü ki, göz görə görə tariximiz təhrif olunur? Ya görür, sadəcə olaraq gözünü yumur? Kim burada qədim Azərbaycan torpaqlarında Qarabağı Arsaq kimi qeyd ediblər? Xarş edilən bu arada hər kəs paylaşsın, kimdə varsa, hər kəsə maraqlana bilər. Bax, bu kitabın tərtibatçılarını da qeyd edəyəm, kimlər tərtib edib, tərtib şeyyət. Bizim ziyalılarımızın qeyd elədiyi kitab deyil. Bizim gənclərə gör nəyi aşırırlar ki, güyə Qarabağ arası ilk öncə adı Arsaq olub. Bunlar nəyə xidmət edir? Xarş edəm, hər kəs paylaşsın bunu. Bundan adət orqanlar məşğul olsunlar. Bu nə deməkdir? Qorxuram, çox qorxuram. Qorxuram ki, sabah 1991-ci ilə qədər olan tariximizdə tarixin səhifələrindən olmasa da, tarix kitablarının səhifələrindən silinə.